Sabahınız xeyir, xoş gördük hər birinizi ən baxımlı kanalda. Birlikdə güclüyü layihəsi yenidən evinizin qonağıdır. Bugün də çox maraqlı mövzularımız olacaq. Mövzularımızı qonaqlarımızla müzakirə edəcəyik. Bir sözlə, yaxın gəlin, biz başladıq. Mədəniyyət paytaxtı Şuşa dünən, bugün və sabah. Qarabağın gələcək inkişafı. Böhran yaşayan Ermənistanın vəziyyətdən yeganə çıxış yolu. Mövzu ilə bağlı sualları millət vəkili Cavid Osmanov cavablandıracaq. Əminə Şirin və Prometedən gözlənilməz açıqlama. Duet ortaqları iş birliklərinə son mu qoyur? Onların hansı məşhurla yeni duetləri hər kəsi təəccübləndirəcək? Qarabağda yenidən qurma işləri davam eləyir. Azərbaycanın mədəniyyət paytaxtı Şuşada ələxsus yenidən qurma işləri davam eləyir və biz mövzunu millət vəkili Cavid Osmanovla müzakirə eləyəcəyik. Cavid bəy, xoş gəlmişsiniz, xoş gördük. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Biz şanlı bir tarix yaşamaqdayıq. Çünki 2020-ci ilin noyabrın 8-i tarixində Şuşa işğaldan azad olundu və bununla da biz şanlı bir tarixi canlı yaşayan insanlar kimi qürurla, fəxarətlə gələcəyə addımlamış olduq. İstərdim, öncə təəssüratınızı bölüşəsiniz ki, biz illər əvvəl hansısa bir tarixin niskinliyi, haradasa ürəyimizcə olmayan məqamlarını yaşayırdıq, amma biz bugün tarixin şanlı günlərini yaşamaqdayıq, qalibiyyət günlərini yaşamaqdayıq. Əlbəttə ki, tamamilə doğrudur. 8 noyabr 2020-ci il ümumilikdə 44 günlük vətən müharibəsinin biz bundan sonraki hər zaman 8 noyabr gününü biz Azərbaycanın parlaq qələbəsi günü, zəfər günü kimi qeyd edəcəyik. Bu, Azərbaycanın tarixində ən parlaq qələbədir. Azərbaycan 30 ilə yaxın işğala məruz qalmış torpaqlarını öz gücü ilə və cəmisi 44 gün ərzində və müasir hərb tarixinə 5-ci nəsil müharibə aparmaq qaydası ilə yaddaşlara düşən parlaq qələbəmizlə yekunlaşdı və 8 noyabr həmin Şuşanın artıq belə deyək, işğaldan azad olunması günü və eyni zamanda bundan sonraki mərhələdə zəfər günü kimi qeyd olunacaqdır. İndiki mərhələ və vətən müharibəsindən dərhal sonra ölkə prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə artıq baxmayaraq ki, təxminən 6 aya yaxındır müddət keçib bizim vətən müharibəsindəki parlaq qələbəmizdən sonra işğala məruz qalmış torpaqlarımız azad olunduqdan sonra bu ərazilərdə yeni bir mərhələ başlandı. Ümumilikdə təkcə bu ərazilərdə deyil, vətən müharibəsindəki parlaq qələbəmiz bölgənin yeni reallıqları gətirdi. Və işğaldan azad olunmuş ərazilərimizdə artıq yenidən qurma və bərpa işləri aparılır. Bir sıra çox vacib və birinci mərhələyə aid olan infrastruktur layihələr həyata keçirilir. Və burada həmi avtomobil nəqliyyat yollarının çəkilməsi və Şuşaya gedən zəfər yolunun çəkilməsi belə bunun tərkib hissəsindədir. Eyni zamanda dəmir yol xətlərinin çəkilməsi və o dəmir yol xətləri ki, hansı ki bizi tarixi Azərbaycan torpağı olan Zəngəzur üzərindən Naxçıvanla Azərbaycanın əsas hissəsini birləşdirəcək və eyni zamanda coğrafi baxımdan bütövlükdə Türk dünyasını birləşdirən bir dəhlizə gedib çıxan bir dəmir yol xətti çəkilir. Digər bir tərəfdən artıq Zəngilanda bildiyimiz kimi ölkə prezidentinin rəhbəri ilə, onun xeyir duası ilə və təməl qoyma mərasimi də keçirildi. Üç kənddə, Ağalı 1, Ağalı 2, Ağalı 3 kəndlərində ağıllı kənd pilot layihələrin həyata keçirilməsinin təməli qoyuldu. Dini abidələrin bərpası və bu məsələdə xüsusən ölkəmizin birinci vice-prezidenti, hörmətli Mehriban xanım Əliyevanın rəhbəri elədiyi Heydər Əliyev fondunun təşəbbüsü ilə məhz dini abidələrin bərpası istiqamətində işlər başlanılıbdı. Eyni zamanda bu ərazilərdə cənab prezidentimizin sərəncamı ilə yaşlı zona adlandırılıbdır və artıq biz görürük ki, bu ərazilərdə külək, su, günəş, elektrik yarımstansiyalarının tikintisinə start verilibdir. Yəni, zəruri bütün infrastruktur layihələr həyata keçirilir və əlbəttə ki, bu, baxmayaraq ki, 6 ay müddət keçibdir zəfərimizdən sonra və bu müddət ərzində
ve bütün dünyanın da heyrana getirdiğimiz çok büyük ve nəhəng global işler hayata geçirilir. Ve bu burada hayata geçirilen bu tedbirler, infrastruktur layihələr, bu ərazilərin yenidən qurulması və bərpası bir daha təkrar edirəm ki, təkcə bu bölgə üçün iqtisadi inkişafın həyata keçirilməsi məqsədi daşımır. Burada eyni zamanda bu layihələrin biz həcminə baxanda görürük ki, təkcə və eyni zamanda bölgə ölkələrini əhatə eləmir, daha böyük coğrafiyanı, bütövlükdə Avrasiya məkanını əhatə edəcək böyük, nəhəng, qlobal layihələr həyata keçirilir ki, bu, eyni zamanda bölgədə uzun müddətli sülhün, əminamanlığın təmin olunmasına, yeni perspektivlərin açılmasına, o cümlədən bölgə ölkələrin hər birinin inkişafına, xalqların tərəqqisinə, istiqamətlərinə addımlardır ki, bu reallığı da yaradan Azərbaycandır. Möhtərəm Cənab Prezidentimizin rəhbərliyi ilə və onun düzgün qurduğu strategiya nəticəsində həyata keçirilir və bu reallıqdan irəli gələn perspektivləri də dünyaya qapılarını açan yenə də Azərbaycandır. Tamamilə doğrudur. Bu yenidən qurma işlərini çox əla formada həm analiz etdiniz, həm sadaladınız. Havalimanlarını da diqqətə çatdırmaq istərdim. Həm Zəngilanda, həm Füzulidə. Ümumiyyətlə, qələbəmiz və qələbəmizdən sonraki proses, geosiyasi vəziyyətin Azərbaycanın xeyrinə işlədiyini sübut edən məqamlardandır. Bunu artıq dünya ölkələri də qəbul edib və Azərbaycanla işğaldan azad olunmuş ərazilərdə tərəfdaşlığa meyl edən Avropa ölkələri var. İtaliyanı götürə bilərik. Qardaş Türkiyə ilk gündən bizimlədir və tərəfdaşlıq eləyirik, qardaşlıq eləyirik. İndi gərək qarşı tərəf də bədnam düşmən də bunu dəyərləndirə. O mənada dəyərləndirə ki, başa düşə ki, dalan dövlət olmaqdan bir yolla çıxa bilər. O da Azərbaycanla müsbət tərəfdaşlıq və Azərbaycanın ərazi bütövlüyünü tanımaq və Azərbaycana qarşı hansısa bir təxribatı etməməklə bu baş verə bilər. Əlbəttə, tamamilə doğrudur. Birincisi, biz ümumilikdə sentyabr ayının 27-sinə dək 2020-ci il tarixdən gedir, əlbəttə ki, söhbət. Bu məqamlara biz baxsaq, görərik ki, Azərbaycan xeyli sayda artıq nəinki ölkə ərazisində, ümumilikdə böyük bir məkanı, böyük bir coğrafi məkanı əhatə edən nəhəng qlobal enerji və nəqliyyat kommunikasiya xətlərinin həyata keçirilməsini artıq başa çatdırıbdır. Biz artıq Azərbaycan Avropanın enerji təhlükəsizliyini təmin edən, töhfə verən bir etibarlı tərəfdaş bir ölkəyə çevrilibdir. Azərbaycan bugün artıq Avrasiyanın ən əlverişli nəqliyyat və kommunikasiya dəhlizinə, logistika mərkəzinə çevrilibdir. Və bu baxımdan da bölgədə 6 ölkə, söhbət əgər bölgə ölkələrindən gedirsə, Azərbaycan artıq xeyli işlərini həyata keçirdibdir. Və digər ölkələr də bu və ya digər mənada öz iqtisadiyyatlarını qurublar. Bir çox ölkələr digər ölkələrdən asılı deyil. Və Azərbaycan da burada liderliyi ona görə göstərir ki, Azərbaycan müstəqil siyasət yürüdür. Milli maraqlara söykənən siyasət yürüdür və bu siyasət də Azərbaycanın inkişafına, xalqımızın tərəqqisinə istiqamətlənən bir siyasətdir. Burada yeganə dalan vəziyyətdə düşən ölkə Ermənistandır. Əlbəttə ki, bu özlərinin günahıdır. Onların separatizm siyasəti yürütməsi, işğalçılıq siyasəti, terrorizm siyasəti yürütməsi Azərbaycan tərəfindən birbaşa onları dalan bir ölkəyə çevrilmiş və bütün layihələrdən, bölgədə həyata keçirilən bütün layihələrdən kənarlaşdırılmışdır. İndiki mərhələdə artıq yeni reallığa uyğun, artıq yeni perspektivlər var. Və bugünlərdə elə Gürcüstanın da başnaziri Azərbaycana gəldi və Azərbaycan tərəfindən irəli sürülən yeni platformaları, 3+3 platformaları, yeni əməkdaşlıq platformaların hər birini qətiyyətlə dəstəkliyini qeyd elədi. Yəni ki, bölgə ölkələrin hər biri Ermənistan xaric, hamısı yeni təşəbbüsləri Azərbaycanın dünyaya yeni baxışını dəstəkləyir. Yeganə ölkə Ermənistandır və hər birimiz də yaxşı bilirik ki, ən çox ehtiyac olan ölkə də elə Ermənistandır ki, dalan ölkədən çıxsın,
kommunikasiya, nəqliyyat xətləri açılsın. Ölkənin artıq rəzil durumdan çıxarılması yalnız Azərbaycanla qarşılıqlı əlaqələrin qurulması və bununla paralel olaraq da əlbəttə ki, ilk növbədə Azərbaycanın ərazi bütövlüyünü tanınması. Eyni zamanda təkcə Azərbaycanla deyil, qardaş Türkiyə ilə də qarşılıqlı münasibətlərin qurulması bu məsələdə çox vacibdir. Və bu baxımdan da Ermənistanın indiki daxilində olan vəziyyət və iyun ayında nəzərdə tutulan o seçkilər, nəyə görə nəzərdə tutulan deyirəm? Çünki Ermənistanda hər dəqiqə hər şey ola bilir. Biz bilirik ki, istənilən vaxt orada parlamento, xaotik bir siyasi vəziyyət ümumilikdə. Biz vaxtın keçmiş zamanda da görmüşük ki, istənilən vaxt ölkədə çevriliş eləmək üçün parlamentə gəlirlər, silahlı hücum da eləyə bilirlər. Hansısa siyasi rəhbərlər üçün təxribat da törədə bilirlər, terror aktı da törədə bilirlər. Ona görə indiki vəziyyət iyunda nəzərdə tutulan seçkilərdə kimi Ermənistanda bir çox qüvvələr hələ də sağlam düşüncə ilə bu məsələlərə yaxınlaşa bilmirlər, yanaşma edə bilmirlər. Hər biri revanşist düşüncə ilə, revanşist ritorika ilə çıxış edirlər. Hətta təkcə müxalifətdə olan qüvvələr deyil, elə bugünkü hakimiyyətin özündə olan Ermənistanın Xarici İşlər Nazirinin də nə qədər bu ritorika ilə çıxış etməsini biz çox təəssüf ki, görürük. Və burada əziyyət çəkən yalnız və yalnız erməni xalqıdır. Doğru. Və əgər bu ritorika davam edərsə, bu münasibətlərin tənzimlənməsi istiqamətində ciddi təsirli addım ata bilməyəcəklərsə, əlbəttə ki, bu Ermənistanın onsuz da bütün sahələrdə olan böhranını biraz da tənəzzülə uğrayacaqdır. Siyasi, sosial, iqtisadi, hərbi, bütün sahələrdə böhran var. Və bu biraz da tənəzzülə uğrayanda artıq Ermənistanın ümumilikdə bir dövlət kimi qalmasını böyük bir sual altında görsənir. Gələcəkləri sual altında görsənir və bu baxımdan da əlbəttə ki, İndiki mərhələdə hələ ki, çox təəssüf ki, revanşist ritorika ilə çıxış edənlər, əlbəttə burada ilk növbədə o revanşist düşüncə ilə çıxış edənlər də yaxşı başa düşür ki, 44 günlük vətən müharibəsindən sonra Ermənistanın hər hansısa bir ordusu artıq qalmayıbdır və ordunun dağıdılmış, darmadağın edilmiş ordunun qalıqları hansısa olə siyasi klanların əlində bir alətə çevrilibdir, onu da daxili siyasət məqsədi ilə istifadə edirlər. Belə olan halda əlbəttə ki, indiki onsuz da anarxiya və xaotik vəziyyət vətəndaş qarşı durması və bu seçkilər fonunda biraz da bu qarşı durma daha da belə deyək, genişlənəcəkdir, şiddətlənəcəkdir və Ermənistan artıq bundan sonraki mərhələdə sağlam düşüncə ilə, soyuqqanlılıqla bu məsələyə yanaşmasa əlbəttə ki, bütün o perspektivlərdən kənarda qalan yenə də Ermənistan olacaqdır. Cənab Prezidentimiz də yadınızdadırsa qeyd elədi ki, Zəngəzur dəhlizini Ermənistan istəsə də istəməsə də biz bu layihəni icra edəcəyik. Xoşla olsa, zorla olsa da. Çünki burada artıq üç tərəfli bəyanat var. Üç tərəfli bəyanat Azərbaycan, Rusiya və Ermənistanın dövlət başçılarının imzaları ilə təsdiqlənibdir. Ermənistanın üç tərəfli bəyanatın o cümlədən, o 10 noyabr 2020-ci il tarixdən sonraki ondan irəli gələn məsələlərin həyata keçirilməsi məqsədi ilə 11 yanvar 2021-ci il tarix növbəti bir bəyanat imzalandı, Moskva görüşü və bu bəyanatların icrasını həyata keçirməkdən başqa bir əlaçları yoxdur. Əgər bunu etməyəcəklərsə, Ermənistan ilə Rusiya prezidentinin demişkən bir intihara bərabərdir. Tamamilə doğrudur. Ümumiyyətlə, düşünürəm ki, bu prosesdə 10 noyabr bəyanatının bütün bəndləri qarşı tərəfdən də icra olunacaq. Buna məcburdular, çünki imzaları var. Əgər hansısa bir təxribat da olarsa, dəmir yumruq havadadır. Cənab Prezidentin də qeyd elədi kimi, Azərbaycanın rəşadətli ordusu hər zaman vətənin keşiyindədir. Necə ki, Şuşanı işğaldan azad etmələri Azərbaycan ordusunun, Azərbaycan rəşadətli əskərlərinin necə deyərlər, bütün dünyada onlar haqqında danışmasına səbəb oldu. Yəni, bütün dünya Azərbaycan əskərinin Şuşanı işğaldan azad etməsindən danışdı. Çünki üz-üzə, əlbəyaxa, qana-qan, cana-canla Şuşanı işğaldan azad etdilər. Və hətta Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli zabitləri, qərargah rəislərinə qədər hətta bu müharibənin yeni dövrün müharibəsi adlandırdı və Azərbaycanın hərbi taktiki strategiyasının mənimsənilməsini tövsiyə etdi.
İstərdim Azərbaycan ordusunun rəşadətindən danışaq. Sırf Şuşanı işğaldan azad etmək yönündə. Əslində 44 günlük vətən müharibəsi və bir çox dövlətlər üçün də çox maraqlıdır və bugünə kimi də bu hərbi sirri Azərbaycanın bu hərb qabiliyyətini öyrənməyə çalışırlar. Burada siz təkcə Amerika Birləşmiş Ştatlarını dedik. Əlbəttə ki, ən böyük dövlətlərdən biri Amerika Birləşmiş Ştatlarıdır. Hərbi qüdrətinə görə də böyükdür. Amma təkcə Amerika Birləşmiş Ştatları deyil, Böyük Britaniyada, digər aparıcı dövlətlərdə, Almaniyada bugün 44 günlük vətən müharibəsinin Azərbaycanın hərbi belə deyək, qabiliyyətini öyrənirlər. NATO'nun özünün hərbi komandanları bu Azərbaycanın hərb qabiliyyətini öyrənməsini əlbəttə ki bir çox öz ölkələrinə tövsiyə edibdir. 5-ci nəsil müharibə adlandırırlar. 21-ci əsrin müharibəsi adlandırırlar. Və bu döyüşlərin cəmisi 44 gün çəkməsi bu ayrıca bir belə deyək daslandır. Şuşanın o alınmaz qalanın yaxın döyüşlərdə Şuşaya daha az zərər vermək məqsədi ilə Azərbaycan ordusu, rəşadətli ordusu yaxın döyüşlərlə Şuşanı almaqla bu ayrıca bir belə deyək bir öyrəniləsi bir məqamdır. Doğru. Və bugünə kimi də dünyanın aparıcı dövlətləri doğrudan da Şuşanın azad olunmasını hələ də özlərində təsəvvür edə bilmirlər. Çox üzr istəyirəm, bir əlavə eləmək istəyirəm. Erməni hərbi rejimi, erməni siyasi rejimi o dövrlər 92-ci illərdən gedir söhbət, 90-cı ilin ilk 3 ilindən gedir söhbət. Şuşanı işğal eləyəndə dağlarda toy əməliyyatı qoymuşdular. Amma 2020-ci ildə dağlarda toyu Azərbaycan əskəri, Azərbaycan ordusu Cənab Ali Baş Komandanın rəhbərliyi ilə elə onlara tutdu. Dağlarda toyu biz onlara tutduq 2020-ci ilin noyabrın elə 8-də. Təkcə bizim mənfur düşmənimiz deyil, ümumilikdə bütün dünya üçün çox maraqlıdır ki, Şuşaya gedən bizim əskərlərimiz hansı yolla gediblər və o sıldırım qayalara nə cür çıxmağı bacarıblar və yaxın döyüşlərdə biz Şuşamızı təkcə Qarabağın incisi deyil, dünyanın mədəniyyət mərkəzinə çevriləcək bir məkanı hansı formada azad olundu? Əlbəttə ki, 90-cı illərin əvvəllərindəki vəziyyətdən indiki vəziyyət tamamilə fərqli idi. Əgər 90-cı illərin əvvəllərində həm ölkədə bir xəyanət var idisə, bir satqınçılıq var idisə və bundan istifadə edib, daxili çəkişmələr, xaotik bir vəziyyət var idisə, siyasi hakimiyyətə gəlmək üçün satqınlıq, xəyanətkarlıq baş alıb gedirdi. İndiki mərhələdə artıq Erməni tərəfi, Ermənistan silahlı qüvvələri istənilən silahlarla oradan Azərbaycan hərbiçilərini qarşılayırdılar. Tanklardan, toplardan, hətta İskəndər M raketini də məsələ Şuşaya atılmışdı. Yəni bu baxımdan tamamilə fərqli bir mənzərədir və dünyanın aparıcı dövlətlərinin 44 günlük o müharibə qabiliyyətini öyrənilməsi əlbəttə ki, bu Azərbaycanın dünyaya verdiyi növbəti bir töhfədir. Nətər ki, Azərbaycan prezidentinin təşəbbüsləri dünya ölkələri tərəfindən bir mənalı olaraq yüksək qiymətləndirilir, dəyərləndirilir. İstər COVID-19-a qarşı mübarizə tədbirlərində, istər siyasi tərəfdaşlıq, multikultural dəyərlərin əhatə olunmasından bağlı. Yəni, bir sıra təşəbbüslər dünya ölkələri tərəfindən qəbul olunur. O cümlədən elə cənab prezidentimizin, Müzəffər Ali Başkomandanımızın düzgün qurduğu strategiya son 17-18 ildə Azərbaycan hərbiçilərinin həmi vətənə bağlılığının aşılanması, vətənpərvərlik ruhunun yüksəldilməsi, müasir texnologiyalar yiyələnməsi, o cümlədən də müasir hərb qabiliyyətinin öyrənilməsi bu elə 44 gün ərzində Azərbaycanın parlaq qələbəsi ilə yekunlaşdı. Azərbaycanın rəşadətli ordusu, qorxmaz ordusu, igid ordusu artıq bütün dünyaya bir nümunədir. Və bu nümunəni də artıq bütün dünya ölkələri, aparıcı dövlətləri əlbəttə ki, öyrənirlər öz ölkələrində tətbiq eləmək üçün. Cavit bəy, biz davam eləyəcəyik maraqlı müzakirəyə. Çünki Şuşada müxtəlif mədəniyyət günlərinin keçirilməsi var. Bütün bunları da müzakirə eləyəcəyik, amma qısa fasilədən sonra. Birlikdə güclü layihəsindəsiz. Studiyamızın qonağı millət vəkilimiz Cavid Osmanovdur. Cavid bəy, qələbə qazandıq. Siyasi, iqtisadi prosesləri uğurla davam etdiririk ölkə olaraq dövlət başçımızın rəhbərliyi ilə. Amma bütün bunlarla yanaşı mədəniyyət
tədbirlərinin keçirilməsi, mədəniyyət təbliğatının aparılmasını da paralel olaraq davam etdiririk. Buna nümunə olaraq qeyd eləmək istəyirəm ki, Heydər Əliyev Fondu ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü və göstərişi ilə Heydər Əliyev Fondu öz hesabına Vaqifin məqbərəsini yenidən qurur, yenidən bərpa eləyir və Vaqif poeziya günləri keçiriləcək Şuşada. Və cənab prezident Şuşanı mədəniyyət paytaxtı elan eləyir və eləyib və Şuşa yaxın gələcəkdə hətta dünyanın mədəniyyət paytaxtı olacaq. Türk dünyasının mədəniyyət paytaxtı olacaq. Yəni bütün bu mədəniyyət tədbirlərinin də paralel keçirilməsi onu göstərir ki, biz savaşa da bilirik, siyasət də yürüdə bilirik, iqtisadi inkişafımız öz qaydasında. Amma eyni zamanda biz mədəniyyət ölkəsiyik. Mədəni tarixə, mədəni irsə dəyər verən ölkəyik. Əlbəttə, tamamilə doğrudur. Ümumilikdə Azərbaycan ilə hər zaman mədəniyyətlər arası diyaloglar haqqında forumların Bakıda keçirilməsi, Azərbaycanda keçirilməsi, o cümlədən multikultural dəyərlərə önəm verən, tolerantlıq mühitinin inkişaf elətdirən bir ölkə kimi dünyaya nümunə kimi göstərilir. Bunu təkcə biz demirik, bunu eyni zamanda dünyanın aparıcı dini liderləri, Roma papası bunu qeyd edir, Rusiyanın dini lideri bunu qeyd edir və Azərbaycanı artıq bu sahədə bütün dünyaya nümunə kimi də təqdim edirlər. Və bu məsələdə xüsusən Heydər Əliyev Fondunun hörmətli birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevanın təşəbbüsünlə həm ölkə daxilində, o cümlədən ölkənin sərhədlərindən çox-çox uzaqlarda, Avropa ölkələrində, digər ölkələrdə dini tarixi abidələrin bərpası istiqamətində, yenidən qurulması istiqamətində böyük bir töhfənin verməsi əlbəttə ki, Azərbaycan xalqının nə qədər milli mənəvi dəyərləri olduğu və nə qədər multikultural dəyərlərə önəm verdiyindən xəbər verir. Və təkcə siz də qeyd elədiniz kimi, Qarabağın, Azərbaycanın incisi, mədəniyyət mərkəzi sayılan Şuşada Türk dünyasının, ümumilikdə bütün dünyanın mədəniyyət mərkəzində, biz buna əminik ki, Şuşa yaxın gələcəkdə bütün dünyanın mədəniyyət mərkəzində çevriləcəkdir və bu istiqamətdə də çox ciddi işlər aparılır və burada həyata keçirilən o tarixi, dini abidələrin bərpası, yenidən qurulması, Şuşanın köhnə, gözəl görkəminə qaytarılması istiqamətində və hər bir daşın da özünün köhnə qaydada qoyulması istiqamətində atılan addımlar əlbəttə ki, bu bir daha Azərbaycan xalqının, ümumilikdə Azərbaycan prezidentinin yürütdüyü siyasətin mərkəzində eyni zamanda Azərbaycanın nə qədər mədəni xalq olduğunu, nə qədər milli mənəvi dəyərlərdən zəngin xalq olduğunu bütün dünyaya göstərir. Və bu işdə də bir daha deyirik ki, Heydər Əliyev Fondunun məhz çox böyük və nəhəng qlobal layihələr icra edilməkdədir. Elə Vaqifin məqbərəsinin yenidən qurulması, orada tarixi dini abidələrin bərpası, elə kilsənin özünün bərpası yenidən qurulması, hansını ki, elə İskəndər M raketi təxminən 200 metrlik yaxınlığına atılmışdı ermənilər tərəfindən. Və bütün bunlar hamısı bir daha bütün dünyaya Azərbaycanın yüksək mədəniyyətə, yüksək intellektuala, milli mənəvi dəyərlərin zəngin olmasını və bu xalqın nə qədər tolerantlıq mühitinin bu ölkədə inkişaf etdirilməsini, multikultural dəyərlərə önəm verməsindən xəbər verir və Azərbaycanı dünyada artıq bir nümunəvi ölkə kimi, xalqımızı da bir tolerantlıq mühitinə böyük bir önəm verən bir xalq kimi təqdim etmək kimi istiqamətlənirlər. Və bu işdə də əlbəttə ki, çox nəhəng işlər görülür. Siz qeyd elədiniz o layihələr və gələcəkdə də heç şübhə yoxdur ki, yaxın gələcəkdə artıq Şuşada çox böyük mədəni tədbirlər həyata keçiriləcəkdir. Bəli. Və burada Vaqif poeziya günləri var, bəli. Bəli, Vaqif poeziya günləri, digər o köhnə xarı Qarabülbül festivalı və digər bu kimi tədbirlər əlbəttə ki, Azərbaycanın həmi o milli mənəvi dəyərlərə verdiyi önəmi bütün dünyaya nümayiş elətdirəcəkdir və eyni zamanda Azərbaycanın tarixi torpaqlarında məhz uzun illərdir o festivalların keçirildiyi və 30 il müddətində işğal altında qaldığı zamanlar bu festivallar yarımçıq qalmışdır. Əlbəttə ki, bunun hamısının əvəzi çıxılacaqdır və burada çox böyük, çox nəhəng
festivallar, tədbirlər keçiriləcəkdir. Artıq Azərbaycanın bu sahədə də çox böyük təcrübəsi var. Xüsusən Heydər Əliyev Fondunun prezidenti, hörmətli birinci vice prezidentimiz Mehriban xanım Əliyevanın məhz birbaşa rəhbərliyi ilə Azərbaycanda keçirilən Avropa oyunları, İslam Həmrəyliyi oyunları, digər Avroviziya müsabiqəsinə ev sahibliyi etməsi və bütün dünya tərəfindən çox rəğbətlə qarşılanması bizə əsas verir onu deməyə ki, Şuşada keçiriləcək tədbirlər dünya miqyasında sayılıb seçilən və nümunə kimi təqdim ediləcək tədbirlər siyahısına düşəcəkdir. Tamamilə doğru vurğuluyursunuz. Çox təşəkkür edirəm doğun informasiya və müzakirəyə görə. İnşallah yaxın gələcəkdə biz bütöv Qarabağın yenidən qurma işləri tam bitəndən sonra həqiqətən də görəcəyik ki, cənab prezidentin də qeyd elədiyi kimi, Qarabağ dünyanın cənnətidir. Qarabağ dünyanın mədəniyyət mərkəzlərindən biridir. Şuşa başda olmaq. Təşəkkür edirəm Cavid bəy. Çox sağ olun dəvətiniz üçün. Studiyamızın qonağı millət vəkili Cavid Osman.
Prometey qonağımızı xoş gördük, xoş gəlmişsiniz. Bu layihənin ideya müəllifi kimdir, onu bilmək istəyirəm. Əslində belə bir söz deyim də, mən uşaqlıqdan bunu demişəm bir dəfə, ikinci dəfə də artıq təkrarlayıram. Ta incəsənət dövründən mən bu mahnını özüm tək qavalda ifa edirdim və oxuyurdum da, yəni özüm müşahidə edirdim, belə deyək. Və sonra Muxtarla danışdıq, sənin və bu Muxtarın da çox sevdiyi bir mahnıdır. Və mənim xəbərim olmadan oktyabr aylarında, elə bizim qələbəmizə təsadüf edən bir ayda, sənin və Muxtarla Mete bunu artıq hazır vəziyyətdə mənə hədiyə elədilər ki, mən də bunu ifa edeyim. Balabanda da Nicat dostumuzu ifa edeyim, onu da buradan salamlayıram. Bu tam sürpriz kimi nəzərdə tutulub, oktyabr ayında yazılıb və noyabr ayının 8-də Şuşa işğaldan azad olunub. Təsadüf olmur deyirlər. Həqiqətən də hər təsadüfün bir zərurəti var. İstərdim Prometi də sizin də fikirlərinizə alaq. Əslində, təsadüf olmur sözünü bizim həyatımıza, bir Azərbaycanlının həyatına şamil eləmək, yəni tam doğru bir frazadır. Yəni, 30 il gözləməyə dəyən bir həyat yaşamışıq da. Və nə bilim, valla adam bu mövzuda bayaq biz oxuya-oxuya da kadrlara baxır. Adam başa düşür ki, oranın canlı görsə. Bir neçə o, deməli, kino işçisi, televiziya işçisi dostlarımız getmiş, oraları görmüş adamlardan soruşanda onlar bizə bu hissləri, yəni nəinki Şuşanı, azad olunmuş o 20% bütün torpaqları haqqında danışanda ki, orayla gəzəndə başa düşürsən ki, biz deyir, misal üçün, bütün Azərbaycanı gəzmişik, qarış-qarış çəkmişik, çəkiliş eləmişik, görmüşük. Amma deyir, ora düşəndə başa düşürsən ki, deyir, biz olduğumuz İsveçrədən də, İsveçdən də, nə bilim, Danimarkadan da hər yerdən tamamən fərqlənir. Hətta Azərbaycanın biz yaşadığımız bu vaxta can o 80%-dən də çox kritik fərqlənir. Həm təbiəti ilə, həm havası ilə, həm də buraxdığı təəssüratla. Çünki artıq elə bir şeydir ki, gedirsən meşələrin deyir içi ilə və birdən düzənli, əvvəl şəhər olmuş, indi xarabalıq olan şəhərlərlə üz-üzə qalırsan, kəndlərlə üz-üzə qalırsan. Ona görə siz demiş, təsadüf olmur. Hər şey zərurətdən doğur. Və çox doğru vurğuluyursunuz ki, havası, təbiəti öz yerində, bu həsrətimiz də öz yerində, çünki 30 ilə yaxın bir müddətdir gözləyirik, həm də oraların qəribə bir mistikası var, qəribə bir aurası var. Kəlbəcəri götürək, Laçını götürək, Şuşanı götürək, elə Ağdamın özünü götürək. Hər bölgənin özünün qəribə bir mistikası var, qəribə bir ruhu var. Son vaxtlar sizin iş birliyiniz çox aktual olub, yəni alınıb, belə deyək. Nə əcəb alınıb, nə yaxşı alınıb? Çünki indiki dövrdə alınanlar çox az olur. Çünki biz onu alınıb alınmamağını düşünməmişik. Biz sırf o sənət naminə o istəmişik, görmüşük, uyğunluq var. Yəni onu düşünməmişik də ki, baxışları çox, əlbəttə ki, baxışları maraqlandırır. Mən desəm ki, yox, heç vaxt mən maraqlandırmır, yalan olar. Çünki bir mahnı ifa edirsən, paylaşırsan, əlbəttə ki, onun baxış sayının çox olmağı əslində sənin sevilib-sevilməməyinin bir nəticəsi deyil. Bu dəqiqə hər şeyin baxış sayı çoxdur. Elə bir adam çıxır, nəsə danışır, onun baxış sayı da çoxdur. Baxış sayı çox ola bilər, amma o baxan insanlar nə düşünür, bəyənirmi? Nə xoş bizə ki, bizim də gördüyümüz işlərin əziyyəti, yəni cavabsız qalmadı. Və bayaq Amin hanım qeyd elədiyi kimi, bu məsələdə hər şeydən əlavə bir biznes yanaşması yox, bir dost yanaşması var. Muxtarın ruhinin burada nəfəsi hiss olunur. Onlar bizim üstümüzdə o səmimiyyətləri hiss olunur. Bir əli bizim üstümüzdə. Daimi olaraq adamlar, yəni bu musiqi biznesin içində olan adamlardır, amma öz ən yaxşı o canlarından, ruhlarından qopartdıqları ən yaxşı parçaları biz dostlarına qıyırlar. Ona görə burdan onlara hər ikisinə təşəkkür edirəm. Salamlayırıq, çox istedadlıdırlar. Yəni, bunu deməyə ehtiyac yoxdur. Çünki tamaşaçılar, dinləyənlər bunu çox yaxşı bilirlər. Prometi, xatırladım ki, ilk rapper qonağımız sizsiniz. Sizdən əvvəl regi ifaçıları filan olub, amma sırf rapper olaraq ilk qonağımızsınız. İlk siz bu elişdə. Sualımı hara gətirirəm. Rapperlər efirə çıxmaqdan biraz qaçınırlar, çəkinirlər. Niyə? Ümumiyyətlə, bu strategiya düzdürmü? Yəni, rapper efirə çıxmaz, rapper undergrounddur, ancaq yer altında. Sizin verilişə çıxmağın yəqin ki, xüsusi səbəb var. Fikirləşirsən ki, həm mən gedəcəm burada yeni nəsə eləyəcəm. Məsələn, bu verilişdə gəlib bizim söhbət eləməyə. Biz həqiqətən belə daimi bu musiqi nümunələri istehsal eləsək də, ortaya çıxarsaq da,
Amina ilə biz yəni yoldaşlığımız var. Ancaq məxsusi hallarda görüşürük də, studiyada görüşürük. Ya yəni, adam fikirləşir ki, mən gedəcəm bir musiqi nömrəsi oxuyacağam və salam bununla iş bitdi. Yəni onu fikirləşəndə fikirləşirsən ki, həm yəni getməyimlə getməməyimin arasında elə böyük bir fərq yoxdur. Amma indi misal gəlmişik, Amina danışır, mən danışıram. Bu biraz maraqlıdır, bu konsept bizə maraqlıdır. Ona görə gəlirik, çıxış edirik. Yadıma gəlir yayda bağ mövsümü verilişinə sizi dəvət eləyəndə. Promete gələ bilməmişdi. Elə tək oxumuşduz, Prometeyin səsi bəli, bəli. Uzaqdan gəlirdi, yəni özü yoxdurdu. Elə bir halla qarşılaşmışdı. Amma həqiqətən də çox yaxşı alınır və tərəfdarıyam ki, elə reperlər də ifra çıxmalıdır, təbliğ eləməlidir. Əncədə. Çünki güclü gənclərdən ibarət auditoriyası olan sənət növüdür. Ümumiyyətlə, rep söz, reperdir. Mən bunu deyirəm, bilmirəm, demək ki, mənə razılaşarlar. Yox, bunu demişdim hansısa verilişdə. Reperlər və meyxanaçılar bu söz sənətidir. Söz sənəti də çox müqəddəs bir sənətdir. Və mən düşünürəm ki, hər adamın da bacarığı üçün deyil, axı, orada həm qafiyələşdirəsən, həm gözəl fikir çıxardasan ortalığa. Və bu əgər söz sənətidirsə, bunu niyə də çıxıb efirdə təbliğ eləməyək ki? Yəni, burada niyə çıxmırlar? Ələ xüsusda ki, sevilirsənsə, tələbat varsa, baxılırsansa. Təbrik edirəm, Mete, sevilirsən. Bunlar olsa sevinir. Mən bir dəfə, haradasa bir neçə il öncə, uzun illər əvvəl Prometeyin solo konsertində olmuşdum. Rəşid Bepdov adına mahnı teatrında. Mən orada gördüm ki, həqiqətən də gənclər rapi ələxsus ilə Prometeyini necə sevirlər. Çox sağ ol. Necə hamayaq üstə əzbər oxuyurlar, mahnılar. Çox xoşuma gəlmişdi, çox sevinmişdim. Çünki bütün bu proses, bütün bu görünən mənzərə gəncliyin enerjisini ehtiva eləyir və gəncliyin enerjisinin davamlı olaraq yüksələn xətlə inkişaf etməsini göstərir. Ona görə də istərdim elə tez-tez efirlərdə olasınız. Və həmçinin də bir məqam var, meyxanadan söz açdınız. Bir duyetiniz de olmuştu. Aydın Xırdalanının sözlerine olan gəzəli. Mən bir dənə əlavə eləmək istəyirəm. Yəni, biz hal-hazırda paralel olaraq həm Amina, həm mən bir neçə layihə üzərində işləyirik. Mən Amina qabaqlayım, bu barədə anons edeyim. Amina hal-hazırda Aydın Xırdalanının sözlerine növbəti mahnını hazırlayır. Və mən illərdir də, yəni belə biraz yekə xanalıq kimi çıxmasın, illərdir musiqi industriyasının içində olan, düz-düz daha çox sözlə məşğul olan adam kimi deyirəm. Bu sözlər onsuz da, Aydın Xırdalanının qələmindən çıxmış sözlər onsuz da güclü idi. Amma bu formada ki, bir deep house janrında o mahnını və Aminanı bu ampulada siz görməmişsiniz və gözləyin. İndi klip çəkilişlərini hazırlıq gedir. Xeyir olsun. İnşallah. Ondan sonra inşallah Leysanlara düşdüm adlanır. Onu ürəyimdə onu fikirləşirdim, deyəm ki, o qəzəldir. Ha, o qəzəldir. İllərlə o qəzəldir. Və paralel olaraq da bir layihədə Muxtarla mənim duetim gəlir. O da elə bu bundan əvvəl oxuduğumuz Şuşa mövzusuna yaxın bir mövzudur. Orada biraz daha genişdir mövzu. Təcəllikcə gəlib. Vətənpərvərlik. Bəli, bəli. Arnamı, vətənpərvərlik mövzusundadır. Çox güclü PR xətti olacağı düşünülür və mahnının özü də bu dəfə biraz fərqli yanaşmadır. Və Muxtarın bəstəsi Orxan Zeynallının sözləridir. Bu dəfə sözləri mən yazmamışam. Orxan Zeynallı Aiddən gedir söhbət. Bəli, söhbət. Orxandan xahiş elədim. Çünki mən bu aralar biraz işlərlə başım çox qarışıq olduğuna görə gələn brifi layiqincə dəyərləndirə bilmirəm. Çünki baş, necə deyirlər, hə, başım qarışıqdır başqa məsələlərlə. Ona görə Orxandan xahiş elədim. Orxan da əslində, mən istəyərdim ki, Orxan burada olsun və layihənin prodüseri mən olum. Amma hal-hazırda Amerikada yaşadığına görə bu sözləri mən necə deyirlər, oxudum. Yaxın zamanda artıq o da işıqızı görəcək. İnşallah. Xeyir olsun. Çox sağ olun. Bütün bu söylədiklərinizə bir televiziya işçisi olaraq, bir aparıcı olaraq, jurnalist olaraq sevinə bilərəm. Çünki nadir işlər çox azdır musiqi sahəsində. Yəni, bu bir faktdır, bunu siz də ən az... Mən ən az sizi qədər bilirəm. Çünki siz daha çox bilirsiniz, çünki bu sahə. İçində siz Aydın Xırdalanının adını çəkdiniz, Allah rəhmət eləsin, onun geniş auditoriyası var, indi onu dinləyirlər. Və o janrda olan, meyxana janrında olan, meyxana üslubunda yazılan qəzəlləri bu formatda, yeni formatda ifa eləmək həqiqətən də möhtəşəmdir. Yeni auditoriyaya açılır o sözlər, o söz xəzinəsi möhtəşəmdir. Aydı da, Orxanı da salamlayırıq. Əla, mükəmməl. Bir də qeyd edelim. Bizdən əvvəl əslində bu mövzuda eləyən olub.
yəni Hüseyn Dərya rəhmətli özü də təxmini bu əruza yaxın janrda eləyirdi və Elşad Xosen özü də Vahid Qədimdən eləyiblər bu show business mövzusu. Doğru. Yəni bu ilk deyil və biz demirik ki ilkdir və bütün bu bizdən əvvəlki sənətkarlara öz sayğımızı, hörmətimizi çatdırırıq. Əla. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Səbəblə bilmirdim. çox təşəkkür edirəm gəldiyiniz üçün və çox səmimi söhbətimiz alındı. Vaxtınızı gəldiyiniz bilmədim və sonda ifanızla yekunlaşdıracağıq. Onun da sözləri mərhum sənətkarımız Aydın Xırdalanlıya aiddir. Görmədim ki, görmədim. Aranjmanı Muxtara. Rep hissəsinin sözləri də mənə aiddir.